Salam, hər vaxtınız xeyir izləyicilərimiz. Bu gün də Cəlilabadın Petrovka adlanan ərazisindir. Bir qazı qardaşımızın, yəni həm balası, həm özü vətən uğrunda gedən müharibədə çox şücaət göstəriblər. Yəni, kasıb bir kişinin evindir, mərd kişinin evindir. Özünü təqdim eləyəcək və ümumi yaşayışını çox adına bu barədə anons vermişəm sizin barınızdə. Yaşayışın ağırlığı ilə bağlı. Özü təqdim eləyib və yaşayış barəsində danışardım. Özüm təqdim eləyim ki, demək olar ki, baş yiyəsiz ölkənin ağrazı içində yaşayan vətəndaşı. Ondan sonrasına, nə bilim, demək olar ki, şahidlərimizə baxılmayan, sürünən, dinsiz, imansız bir dövlətdə yaşayan, zalimlərin əlində qalan bir vətəndaş Çingiz Təhməzov birinci vətən müharibəsində öz canımı, qanımı qoyaraq. Demək olar ki, 1994-cü ildə vuruşmuşam, 1999-a qədər hələ bu vaxta kimi saxta, ondan sonra vicdanını itirən bir dövlət məmurları hələ də indiyə kimi veteranlıq klişkamı ala bilməmişəm. Və 44 günlük vətən müharibəsində bir evladım 5 cəsur medalla, fəxri fərman mükafatla, 3 cəsurluğu ilə, ruh yüksəliyi ilə, demək olar ki, Ağdam, Füzuli, Xocavan, Kəlbəcər və Şuşa döyüşlərində, qızğın döyüşlərdə kəllə beyin travma aldı. Bu vaxta kimi hələ də bizlə maraqlanan yoxdur. Demək olar ki, yaşadığımız, bizim ölkə başçısı İlham Əliyev bildirir ki, inkişaf eləmiş dövlətdir. Heç bir inkişaf eləmiş dövlətdə deyil, ağrazlı, dilənçi vəziyyətdə yaşayan bir ölkədə yaşayırıq. Hal-hazırda iki vətən müharibəsində yaşayan, bax, heyvanlığı ilə bax, burada yaşamaz. Yaşadığımız ağır durum, verdiyi 300 manatdır. 300 manatda 4 nəfər ailə xəstə. Bax, gör, heç Kərəmin heç ferması bu cürlə, mal ferması bu cürlə deyil. Yaşadığımız yer budur. Gəlin, baxın, bax. İndi mən görsədəcəm yaşayışını, bax, burada mən prezident bir inkişaf eləyib. Mən ölkə başçısına bildirmək istəyirəm ki, cənab prezident, bax, bundan ötürü canımızı qoymuşuq, bunu yüksəlməkdən ötürü biz öz canımızı qanımı qoymuşuq. Bax, şəhidləri deyir, sizə şəhidlər, bax, 10 milyonu ver şəhidin birini diriltginə, canlandır. Bir qarışqan örüt canlandır, görüm onu canlandıra bilərsən, bax, buna görə şirin canımızı qoymuşuq. Deyirlər ki, məsələn, ölkə prezidenti şəxsən özü deyir ki, neft xalq arasında bərabər bölünür. Sizin bu neftdən payınız gəlibmi? Neftdən xalq arasında bərabər bölünən neftdə vətəndaş, vətən müharibəsində bax, təkik, xaş edirəm, sonra baxın, qonşularda qalınıb, gecəliyirik. Baxın, İlham Əliyev, götür deputatları, nazirləri, bax, gəl özün bu inkişafda yaşa, cənab prezident. Bax, əgər yüksək inkişafdırsa, gəl sən bu inkişafda yaşa, bax, görsən suyu, su çıxır. Bax, bunlardan ötürü canımızı qoymuşuq. Bax, görsən, bax, bunlardan ötürü. Bu, gör nə gündədir. Bax, bu daha. Sökib, bax, bu daha. Budur. Bax, ilan qurbağa yuvası. Bax, sənin inkişafın. Onda belə çıxır ki, ölkə başlı. Sən inkişafla inkişafsızlığı ard eləyə bilmirsən. Qanunla qanunsuzluğu ard eləyə bilmirsən. Ölkə başçısı İlham Əliyev, sən bildirdin ki, prezident administrasiyasında dəyişiklik var. Onda belə çıxır ki, sən deməyin, bundan qabaq, sənin qabağında qatıqı çarıb arxanda gizləyirdilər. İndi necə, fərq varmı, yoxsa yox, yenə də? 250 min telegrama məhdurlar qurmuşam, qoy deyin də faktları. Bax, bax, qardaş, bax, bax, bu daha. Mən bilmirəm, Azərbaycan vətəndaşıyam, yoxsa erməni vətəndaşıyam. Dünən icrada çağırıb Füzuli təzir göstərdir, bax, harada vuruşubsan deyil. Bax, döyüş bölgələrində, bax, bu daha, budur vuruşduğun döyüş bölgələri, bax, bu daha, budur. Döyüş bölgələrində sox İlham Əliyev məmurların gözünə, məmurların sənin satqın, demagog, ondan sonrasına vətəni satan, vicdanını itirənlərdir. Bax, hangisi məmurun burada yaşayır, bax, budur, bax, bu daha, vırışdığın döyüş bölgələri, bax, budur, mən dializmin dərmanlarını ala bilmirəm, bax, görsünüz bu daha, dializmin dərmanlarını ala bilmirəm, bax, budur. Bax, ala bilmirəm dializmin dərmanların. Bax, mən bilmirəm Paşinyanın vətəndaşıyam, yoxsa hara vətəndaşıyam mən. Mən İlham Əliyevə 250 min Azərbaycanda telegrama vurmuşam. O bir sürü nəyə görsədir? Dövlətin yoxsulluğun, dövlətin məsuliyyətsizliyin, dövlətin keyfiyyətsizliyin. Elə bil ki, o Türkiyədə zəlzələ necə oldu, bina yerə girdi. Elə bil ki, İlham Əliyevin qurduğu məmur qurub yerə girib, batıb. Yoxdur. Hara baxır korrusiya? Kərəm Əsənov imtiyazın ətini talan elədi. 2 sotu 40 minə verdi. İlham Əliyev amma vətən uğrunda canını qoyan, döyüş bölgəsində canını qoyan. Bax, bu daha. Baba açı ağrı dərmanlarla yaşayır. Bax, bu daha. Baxın. Mən sənə İlham Əliyev sağlam evlad vermişəm. Sağlam evlad vermişəm sənə mən. Sağlam. Mən öz canımı qoymuşam. Mən sağlam evlad vermişəm. Sağlam gedmişəm. İndi ya bizim anadan olan sağlamlığımızı geri ver.
Ya da ki, bizdə əməlli başlı nədir 80 manat dilənçi pulu versən? Nədir heç veteranlığımı ala bilmirəm? Bugün Zakir Həsənov uşaq tələb eləyir. Uşaq gəlsin. Mənim Zakir Həsənov, sən bugün uşaqlara uşaq pulu vermişsən, sən qayğı sevgi göstərmişsən, yox. Vətən xainadı versən. Niyə öz evladıma vətən xainadı vermişsən? Arvadın yuqqasını gedirmişsən, başlarına ləçək vurub gizlətmişsiniz müharibədə. Bəli. Amma indi kepka qoyub kişi-kişi gəzirlər. İndi bu saat yaltaqlar prezidentin yanındadır. Hə, cənab prezident, cənab prezident. Cənab prezident onlar desə, necə yaşayır, siz necə yaşayırsınız? Onlar demək olar ki, özünüz gözəl bilirsiniz ki, yaşayır. Onlar bizim bir illik maaşımızı onlar bir gündə gedir xaricdə qızlara xərcləyir. Demək, döyüşçüdən yaxşı yaşayan yaltaqlardır. Bəli, bəli, döyüşçüdən yaşayan yaltaqlar. Bax, döyüşmüşəm. Fəxrlə, xidmətlə. Həm övladınız, həm övladınız. Bax, prezidentimizin inkişafından deyir. Prezident deyir ki, inkişafımız gedib. Dünən Almaniyada danışır ki, biz azad vətəndaşı, bizim azadlığımız əlimizdən alınır. Biz yaşamırıq, biz sürünürük. Demək olar ki, bu xalqı biz siz nə günə qoyublar? Bu xalqı mındar triyapqaya döndəriblər, mındar əskiyə döndəriblər. Məmurlar ayaqların palçığın xalqı sifətinə silir. Çünki bu xalqı evlə əziblər ki, xalq məhv günündədir. Siz mənim ən çox yaralı yerimizdən birin sual verəcəm sənə. Qısa və konkret mənə cavab ver. Qazilər niyə intihar edir? Baxımsızdan yoxsa nədən? Qazilər intihar edir, şahidlərinə baxılmır, müharibədən qalan travmanı yaşadır. Qazilər onun sonrasına gedib gücü yoxdur, gücünü alıb. Uduzan ölkə Ermənistanın qazisi niyə intihar eləmək, bizim qazilər intihar eləyir? Nədən bu? Ki, bizim məmurlar qanlarında rüşvət və vicdansızlığı daşıyır. Çünki əxlaqsız bir ölkədə yaşayırıq. Bax, prezident deyir ki, Şuşada məmurlar mənə, nazirlər Şuşanı istəyir. Mən prezidentə sual verirəm. Bəs ölkə başçısı, ölkə başçısı, sən o məmurların evladlarına yubqa gedir, başlarına ləçək bağlayanda niyə demədin vuruşmurlar? Çünki orada pozğunluq yaratmaq istəyirlər. Ərəbləri gətsin, az yaşlı, kasıb təbəqənin namuslarını orada satsınlar, pozğunluq yaratsınlar, pul qazansınlar. İşğaldan azad olunan bölgəmizdən çoxsaylı texnikalar gətirmişdiniz bura, ölkəyə. Bəli. Onun hansısa birindən sizə güzəşt eləyib verdilərmi? Xeyr. Amma o texnikalar siz gətirmişdiniz. Heç biz güzəşt eləməyib. Ayaq dedin ki, əyətdə, o dərədə heyvan ölmüşdü, onun ətini kəsib gətirmişəm. Bəli. Harasını kəsib, sənə bizə göstər. Bəli, bax, dolanır. Çünki mən bugün, mən ala bilmirəm. Bax, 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 gəl. Bax, qobunu da görsədim. Bax, prezidentimizin inkişafı, bax, budur. Bax, Azərbaycan xalqı, baxın, suyun içi, bəzi vicdanın içi rəz. Qazının yaşadığı yerlər. Bəli, bax, qazı yaşadığımız, qonşuda qallıq ki, bunu nəm götürülsün. Bax, bu daha. Ət ala bilmirəm. Bilir, sütətin qiyməti bahadır. Bax, kütlədən yığmışam, bilmirəm, it ətidir, mal ətidir, nə bilim. Ət də yox, bu sümüydür. Sümüydür, bunu atırıq qazana ki, bunun suyuna çörək batıraq. Batıraq, yiyək, ölməyək. Burada da bir şey yoxdur. Bu torpaqdır. Torpaqlar, çünki qara bütün tərəvəzləri qidalandıran qara torpaqdır. Ölməmək üçün bunun suyundan içirik ki, mədəmiz şirələnsin. Ölməyək. Ağır şəraitdə, ağır durumda yaşayırsa. Ölməyək, bax, bu boşdur. Soyduzusudur. Boşdur. Gülünc bir hakimiyyətdə yaşayırıq, gülünc. Soyduzlu da insan istifadə eləyəcək nəsə yoxdur axı. Yoxdur, daha. Yoxdur, bax bu daha. Görsünüz, bax, bu da bizim, bax, acı-ağrı dərmanlarımız, bax bu daha. Bunlarla yaşayırıq, bax bunlarla. Doğrudan ürək ağrıcı haldır. Bunlarla biz yani, yaşayırıq. Şəxsiyyəti kişilik olan kişiyə bu kişinin danışığı damarın sızıldadar. Sağ olun. Bütün ki...